Ordumuzun işğaldan azad etdiyi ərazilərin böyük bir qismi turizm potensialına malikdir. İlin dörd fəslində füsünkar təbiəti ilə qonaqları heyran edən saf havası, tarixi abidələri ilə dillərdə dastan olan bu diyar artıq yağı tapdağından azad olunub. Bugün müzakirə olunan əsas mövzulardan biri də işğaldan azad olunmuş ərazilərdə turizmi inkişaf etdirməkdir. Bu məqsədlə turizmçilər Ağdama səfər ediblər. Dövlət Turizm Agentliyi tərəfindən turizm sənayesi nümayəndələrinin Ağdamın işğaldan azad olunmuş ərazilərinə səfəri təşkil olunub. Səfərdə Azərbaycanda fəaliyyət göstərən turizm şirkətlərinin və otellərin nümayəndələri, həmçinin bələdçilər və turizm blogerləri iştirak ediblər. Səfər çərçivəsində imarət kompleksinə, çörək muzeyinə, dram teatrın qalıqlarına baxış keçirilib, rayonun mövcud turizm imkanları qiymətləndirilib. Turizm aləmində dark turizm, yəni qara turizm deyilən bir termin var. Həqiqətən bugünkü gün Qarabağ, yəni Ağdam bölgəsi və bütün Qarabağ bölgəsi bu vəziyyətdədir. Biz də turistlərə, yəni ki, bu növ turizmi göstərməliyik. Yəni ki, erməni vəhşiləri nə günə bu gözəl quyuşlarını salıblar. Qarabağın turizm potensialı tükənməzdir. Ağdam da bu sıradadır ki, buranın turizm potensialı yüksəkdir və gələcəkdə artıq buradakı infrastruktur məsələləri, təhlükəsizlik məsələləri təmin olunduqdan sonra mən düşünürəm ki, Qarabağın Ağdamı biz yeni turizm destinasiyası olaraq turistlərə təqdim edə biləcəyik və turizmçilər də, turizm şirkətləri də yeni marşrut xəttləri hazırlayaraq öz turistlərinə buranı təqdim edə biləcəklər. İnfoturda iştirakçılar Ağdam şəhərində daxil olmaqla rayonun yenidən qurulması və bərpası istiqamətində görülən işlərlə tanış olublar. Birinci növbədə biz sənayeni tanış eləməli idik. Bizim düşmənlərimiz törətdiyi vəhşiliklə, vandalizmlə bağlı idi. O görmədilər bunu. İkinci növbədə də biz sənayeni tanış eləmək istəyirdik Qarabağın turizm potensialını. Qarabağın çox zəngin turizm potensialı var və gələcəkdə biz əlbəttə ki, biz o potensialı biz çox səmərəli istifadə eləməliyik. Prezidentin Ağdam üzrə xüsusi nümayəndəliyi tərəfindən yolumuz Ağdam adı ilə həyata keçirilən layihə Ağdam şəhəri daxil olmaqla rayonun minalardan təmizlənmiş hissələrinə də səfərlər nəzərdə tutur.